O gün mənə məlumat gəldi, elə bunu buradan deyim, aidiyyatı qurumlar da cavab verərlər. Baxın, mənə məlumat verdilər ki, təbii və icbari tibbi sığortanın Bakıda tabeliyində olan yüzlərlə müəssisədən kütləvi şəkildə pul toplanılır. Məsəl üçün dedilər, baş həkimlərə 50 min, nə bilim, direktorlara 30 min, nə belə bölüblər, onlar da həkimlərə bölüblər. Niyə? Çünki Maliyyə Naziri yoxlanış aparıb, məlum olub ki, burada yeyinti var. İndi 3-5 nəfər o yeyintini kompensasiya eləmək üçün belə toplu bir həftə özdə yığılmalıdır. Ödənməlidir ki, qardaş, bu həkim bunun axırda kimdən alacaq? Baş həkim təbibdən kimsə baş həkimin belinə qoyur. Baş həkim həkimlərə bölür. Həkimlər kimə böləcəksiniz? Sizə, mənə böləcək. Ona görə bir həkimin qapısını döysən 80 manat. Minimum. Salam versən 70 manat. Qardaş, həkimə gedirsən deyir 80 manat. Girdin deyir get bu analizləri ver. 300 manat, 380 manat. Təzədən qayıdırsan ki, analizləri gətirirsən ki, həkim bu analizlərə bax deyir bir dənə də 80 manat. Hələ bunun müalicəsindən keçməmisən sən. Hələ salam melek eləmisən. Hələ salam melek, hələ sonra keyfiyyətsiz dərmandan. Yəni qardaş, bu niyə əmələ gəlir? Çünki bax belə, onu 30 min qoyur, bunu 30 min qoyur. Mən buradan da çağırış edirəm. Qoy hüquq mühafizə orqanları bir araşdırsın, bir siqnal kimi. Bəlkə səhv məlumatdır, bəlkə düz məlumatdır. Amma indi həkimlər var, filənlər var, baxırlar da yazsınlar.